ölkədə müxalifət də olmalıdır, iqtidar da olmalıdır, neytral şəxslər də, liberallar da olmalıdır, konservator da olmalıdır. Bu normaldır. Amma elə məsələlər var ki, bu hakimiyyət, iqtidar müxalifət məsələsi deyil. Bu, xalqın taleyi ilə bağlı olan bir mənalı olaraq milli və dövlət məsələləridir. Bu məsələlərdə bölünən xalqlar heç vaxt xoşbəxt olmayıblar. Baxın, biz ilk öncə durub müzakirə edə biləcəyimiz çox mövzular var. Məsələn, son aylara qədər hərbi komissarlıq və yaxud da sağırış, səfərbərlik sistemində olan negativ hallar. Müzakirə eləyək, bəli, çatışmazlıqlar var. Müzakirə eləyə bilərik, veteran tutaq ki, cəmsi 80 manat alır. Azdır mı bu gün üçün qiymətlərindən azdır, müzakirə eləyək. Amma durub Qarabağ kimindir sualına bunu zaman göstərəcək cavabını verən beyin normal beyin deyil. Ən azından onun qanında türklükdən, azərbaycançılıqdan, dövlətçilikdən, milliyyətçilikdən heç bir element yoxdur. Necə yəni Qarabağ kimindir sualına artıq Ermənistan belə imzası ilə cavab verib ki, Qarabağ kimin ərazisidir? Və bu günləri Ermənistanda belə bu sual kimsədə şübhə doğurmur. 3-5 nəfər o da kiməsə arxain olaraq Rusun ya Fransızın arxasından gizlənərək banlaya bilir Qarabağın Azərbaycana dair olmasını şübhə altına almaq məsələsində. Yaxşı, digər birisi, birinin atası bu torpaqlar uğrunda şəhid oldu və o qadının atasının qisasını bugün bizim əskərlərimiz aldı. Onun niyə içi yanır Azərbaycanın Şərqi Zəngəzurda və yaxud da tarixi torpaqlarımıza tərəf istiqamətlənən fəaliyyətlərində? Məgər Qarabağ, Zəngəzur, Göyçə, Qarakilsə, Qafan, Mehri bunlar iqtidar müxalifət mövzusudur mu? Bu hər birimizin mövzusudur. Ona görə də bizim bu günləri dediklərimiz əgər cəbhədə bizdən ötürü qanlı canını əsirgəməyən əskərimizin, ordumuzun, dövlətimizin, bayrağımızın, himnimizin daha yüksəklərdə dalğalanmasına, səslənməsinə, yerləşməsinə imkan vermirsə, əksinə ona ziyan verirsə, o zaman biz bu məsələlərə qarşı hər birimiz vətəndaş olaraq, ictimai fəal olaraq və yaxud da televiziya nümayəndəsi fərq eləmir. Vətəndaş olaraq hər birimiz bu məsələyə qarşı təpkimizi ortaya qoymalıyıq. Azərbaycanda belə bir ziyanlı tendensiya var ki, insanlar bilir ki, gündüzün çəkdiyi o karikatura yanlış idi və yaxud da Tofiq Yaqublunun dediyi digərinin verdiyi suallara cavablar, çıxışlar yanlış idi. Amma təpkisini ortaya qoymağa qorxur bəziləri. Yəni, mövqə ortaya qoymurlar. Kənardan bəziləri baxırlar, 5-10 adam onlara qarşı çıxış eləyəcək, o ictimai aktiv şəxslər, deputatlar və s. televiziyalar biraz işıqlandıracaq. Məsələn, xeyir, belə deyil. Hər bir vətəndaş sözünü deməlidir. Sözünü deməlidir. Mən o gündüzün son karikaturasının səhifəsində paylaşmışdı. İlk dəfə idi, gördüm ki, minlərlə insan gündüzün nəyi varsa A-dan Z-yə hamısını çıxartdılar qəbirdən və ora bastırmadılar. Söydülər, təhqir elədilər, tənqid elədilər.